mən həmişə düşünürdüm ki, necə ola bilər ki, axı əli silahlı adam. İndi mən sizə bax, tarixi video gəldi, əziz dostlar. Mənim əlimə bu video keçir, bu tarixi videodur. Ruskaya община düzəldiblər də Rusiyada, bilirsiniz də. Ruskaya община. Onlar küçədə gezib Qafqazlı axtarırlar. Döymək üçün. Və o taxtabaşların gözünün önündə. Onlar taxtabaşlarda nə birləşmək var, nə etiraz var, nə bir şey var. Küçədə döyəcəklər, üzünü tüpürəcəklər. Ay Kamran, bəs sizdə çörək bir şey belə o taxtabaşdır. İt yoxdur, it. Yəni ona çörəyin ver, belə döyə, söyə, üstünə qışqıra, o gəlib gəlsəm yalaqlanacaq da. O itdir, it. Həmən o it köpək xislətinə dönüb olar. Çörək deyə başa düşürsünüz. Yəni, bax, Ruskaya община, mən isə videonu göstərəcəm, Ruskaya общинanın bir üzvü, hala bu общinaya mən dağıdaram filan, o tərəfdən ekranda qışqırır kimisiniz. O deyir, hala mən polkovnikam, mənim üstümə qışqırırsan belə. Bu onlayn gedir ha, bu söhbət onlayn gedir. Yəni, yanaşı deyirlər də bunlar. Biri oturub mən Volqogradda, biri də oturub 5000 kilometr qıraqda. Və oradan polkovnikin adını eşidən kimi polkovnikin üstünə qışqırır ki, diz çök. O, ekranın qabağında diz çökür. Hələ bu ekranın qabağında diz çökürsə, hələ silah zat yox, qalsın bir yana. Orada müharibədə nə eləyəcək bu? Bax belə, bu dediyi kimi ətin üstünü tullayacaq. Çünki o çumodur. Человек морально опущенный. Русская община, hamısı, это все чморики. Вот это русская община, они все чморики. Mən onları əskərlikdə görmüşəm. Doğrudan da bağıran kimi diz çökür. Güc istəyir. O öyrəşib ona. Baxın bu videoya, bu tarixi videoya zəhmət olmasın. Русскую общину знаешь? Пиздец тебе. А ты откуда? Я тебе пишу, крыса. Я из Ростова. О, привет, сразу говори в подъезде. Русскую общину знаешь? Тебе Да ты пизда блевотина, вписала. я ебану тебя и твою русскую общину, ты пи***. Еще раз скажи за Я русскую общину, полковник как ты Громов, ебал. тебе пи***. Ты что думал, судить или что? Подожди, он даже твой день рождения сказал. Да потому что, Слава, ты долб***, ты извинись перед Точно ты человеком. Но он не хочет меня слушать. Вот так, держи. На колени становись, блядь. Жена, снимай Bu nə его. video? Скажи, Извинись. простите, пожалуйста, полковник Громов. Прости, пожалуйста, полковник Рома. Дурака, простите меня. Хорошо, ладно, живи. Слава России! Слава Украине. Slava Вы нас тоже Ukrayna! извините, тебе пожалуйста, ладно? Arvadı da götürüb. Хорошо, извиняюсь. Sən demə Ukraynalı polkovnik imiş. Axırda ona fikir gördünüz bu mənzərəni. Vallahi bu tarixin videodur. Tarixi, bütün bu toplumun psixologiyasını, anatomiyasını, bütün onun çirkabını açan balaca bir videodur. Nə bilim, dəqiqə yarım içində hər şey məlum oldu. Ruskaya община deyir, mən qulaq asmırsan, mən cəhəllərim, mənə dağıdaram, Ruskaya общina. O ekrandan bunu diz çöktürür arvadının yanında. Ay kişi arvadının yanında, ay hansı kişi arvadının yanında diz çökər. Ekranın o tərəfində olana. Bu biz mən əskərdə bula çox görmüşəm. Biz Sovet əskərində olmuşuq, biz. Azərbaycanlı olaraq olmuşuq. Əskəri dostlarım eşidirlər məni indi. Hamısı mənə yaşladılar da. Əntiqədə oğlanlardı ya. Və o spesnaz deyirlər, xüsusi təyinatlar. Mən ondan bir əskəri düzəltmişdim. Bizim o birisi nə oğlanlar var orada. İndi də hamısı Allah can sağlığı versin dostlarımıza. Gəncəli Adilədə, Bakılı Vüqarada, mənim Tofiyyədə, hamısına da, hamısı da belə işlə çabada adamsız mənim dostlarımdır. Allah onlara can sağlığı versin. Oğuzlu Şahinədə. Bir xüsusi təyinatlı dəstə düzəltmişdik. Bütün polk diviziya bizi görəndə ala gəlirlər oradan, türklər gəlir filan. Və bunlar. Görürsünüz? Ay kişi, arvadının yanında o tərəfdən bunu diz çöktürür. Sonra arvad da çörür ki, sanla bağışlayın, izviniti minə deyir. Bunlar təhlükəli, çox çirkab bir toplumdur. Can qurtarmaq lazımdır bu toplumdan. Bax, bunu da bizim taxtabaş da bu haldadır. Həmən özündən burada düzəldib, başa düşürsünüz. Azalırlar, azaldacağıq. Yoxa çıxardacağıq. Axırda da polkovnik, sən demə Ukrayna ordusunun polkovnikiymiş. Papağını da taxır deyir, Slava Ukrayna, diz çöktürdüm səni, başa düşürsünüz. Bu düdük. Bunun sifətinə baxın, Ruskaya община. Bax, eynən bunlardır ya o küçələrdə gəzənlər, Moskvada, Peterburqda, bizim uşaqlar küçələri döyənlər bunlar. 50'si birinin üstünə düşürlər də bunlar. Metroda, çadırasının, qızların, çarşabların, filanların başlarından çıxardan bunlardır. Hə? Bəs o hanı Dağıstanın müsəlman igidləri,
turbinada Yahudi axtarırdılar. Təyyarənin turbinasının içində adam axtarırdılar. Hardasınız? Çarşablarını çəkirlər başından, deyil Moskvada. O da nə bilim Volqogradda. Deyil bunlar, bax bu düdüklər, bax bu diz çökənlər. Hardasınız? Siz də bunların ana düşmüsünüz. Turbinada şey axtarırsınız. Yahudi axtarırsınız. İsrail oradan gəldi, Amerika burada. Ya deyil, düşmən oturub üzbəyüzdə səndən də. Gördünüz? Ekrandan, bunu Kaşpirovski də bacarmazdı. Kaşpirovski uzaq başın adamları yellədirdi belə, axmaqları. Eseri o hala düşmüşdü ki, bir dələduzun biri, bir düdüyün biri çıxıb efirdən bunları yellədirdi. Sağdı indi o Kaşpirovski'də. Gör nə haldıysa, bir deyirlə Sovetdə təhsil yüksək idi. Elm, Sovet təhsilindən yoxdur. Deyirəm, nədənsə Kaşpirovski hamısını yellədirdi. Təhsil yaxşı idi, bir kondisioner istehsal etsinlər də Türkiyədəki kimi. Bek olsun orada da, arçilik olsun da, hanı təhsili? Bunları buraxdığım maşında, bu heç nə istehsal deyə bilmir. Hansı təhsildən danışır, neysə? Kulikova döyüşündə. Yoxsa Anna Karenina öyrədirlər, ondan hansı təhsildən danışırsan sən? Bu deyil təhsildir, baba təhsilin, baba. Nəticəsi. Ruska община.